Azərbaycan şəxsiyyətinə salam. Müharibədən, qələbəmizdən 100 gün keçdi. Kiməsə elə gələ bilər ki, birdən-birə nə tez keçdi 100 gün? Həqiqətən də elədir. Çünki Azərbaycanda bu dəqiqə hadisələr elə sürətlə bir-birinə əvəz eləyir ki, bu 100 günü təsəvvür eləmək mümkün deyil. Amma etiraf eləmək lazımdır ki, məhz bu 100 gün ərzində Azərbaycanda çox hadisələr baş verdi və məhz torpaqlar işğaldan azad olunandan sonra çox böyük layihələrə imza atmışıq. Elə bu 100 gün barəsində danışmaq istəyirəm. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri, millət vəkili Qüdrət Həsənquliyev bugün Real İntervizadır. Qüdrət mənim hər vaxtınız xeyir, xoş gəlmişsiniz. 100 günümüz keçdi. Hər halda həmin o 100 günə baxanda, istəyir siyasi, istəyirsə də iqtisadi nöqtəyi nəzərdən, hətta hərbi nöqtəyi nəzərdən belə baxanda görürük ki, çox işlər görülür və bəlkə də bu işlər əslində qalsa 100 günə yox, 400-500 günə görülməli idi. Siz necə fikirləşirsiniz? Haqlısınız, doğrudan da çox intensiv iş gedir. İstəyər işğaldan azad olmuş ərazilərə bizim vətəndaşlarının qaytarılması istiqamətində görülən işlər, quruculuq işləri, istər Ermənistanla sərhədlərin demarkasiya olunması məsələsi. Biz bilirik ki, burada Rusiyanın iştirakı olmasaydı, doğrudan da bu işləri belə qısa müddətdə görmək çox çətin olardı. Hazırda Azərbaycanın Zəngilan-Qubadlı istiqamətində, Kəlbəcər istiqamətində Ermənistanla sərhədlərin müəyyən olunması baxımından çox böyük işlər görülür. Yəni, burada da biz əlbəttə xüsusi qeyd etməliyik ki, Rusiya bu işdə hər iki tərəfə kömək eləyir. Və bunun da nəticəsində bizim vaxtilə Sovet İttifaqı dönəmində Ermənistan Sovet Sosialist Respublikası ilə Azərbaycan SSR arasında olmuş sərhədlər əsasında sərhədlər müəyyənləşir. Yəni, bu çox önəmlidir. Gələcək münaqişələrin, gələcək konfliktlərin qarşısını almaq baxımından, yəni normal münasibətlərin qurulması üçün indidən bunun edilməsinə böyük ehtiyac var idi ki, bu işlər görülür. Və bu problem qalmır gələcəyə. Biz baxırıq ki, 30 ildir dövlət müstəqilliyimizi biz bərpa eləmişik. Amma hələ də Gürcüstanla görürsünüz ki, sərhədlərin tam demarkasiya olunmasında problem var. İranla, eyni qaydada Xəzər dənizi üzrə və Türkmənistanla və s. Yəni, ona görə də bu ən çətin bir məsələdir və bu məsələni biz artıq başa çatdırmaq üzrəyik. Yəni, bu istiqamətdə çox böyük işlər görürük. Bundan başqa Şuşaya yol çəkilib artıq. Yəni, düzdür, əsas yol təqribən bir il sonra hazır olacaq. Çox beynəlxalq standartlara cavab verən birinci kateqoriyalı yol. Yolun bir hissəsi 6 zolaqlı, bir hissəsi isə 4 zolaqlı olacaq. Yəni, bu son dərəcə, deyərdim ki, tarixi bir məsələdir, tarixi əhəmiyyət daşıyan bir haldır. Dünən cənab prezidentin biz müşahidə elədik ki, onun Laçına səfəri zamanı yolların kənarında artıq müasir elektrik dirəkləri quraşdırılıb, yüksək gərginlikli elektrik xətləri çəkilib, həmin bölgənin elektrik enerjisi ilə təmin olunması istiqamətində. Laçının Güləbir kəndində biz gördük ki, artıq bir su elektrik stansiyası işə salındı və Zəngilanın Ağalı kəndi iş dəfə olaraq artıq orada bərpa işlərinə başlanıldı. Yəni, kəndin yenidən qurulması özdə ağıllı şəhər formatında. Yəni, bu işə artıq başlandı. Bundan başqa Zəngəzura qədər, yəni Ermənistanla dövlət sərhədinə qədər yeni dəmir yol xəttinin çəkilməsi, əvvəllər o dəmir yol xətti var idi, amma erməni vandalları o dəmir yolunda həmin o şüpalları da, restləri də söküb aparmışlar, dağıtmışlar. İndi o yolun tamamilə yenidən qurulması işinə başlanıldı. Bu da ona gətirəcək ki, bizim Türkiyə ilə birbaşa ikinci bir dəmir yol xəttimiz olacaq. Gürcüstan üzərindən biz artıq bunu həyata keçirmişik. Artıq o Bakı-Tiflis-Qars dəmir yolu fəaliyyətdədir. İndi isə Naxçıvan üzərindən bizim ikinci bir dəmir yol xəttimiz olacaq. Həm İrana, həm Türkiyə. Yəni, burada bunu da xüsusi qeyd eləmək lazımdır. Bundan başqa su qovşana qədər artıq yüksək standartlara cavab verən bir müasir yol çəkilib. Yolların kənarında müvafiq işarələr quraşdırılıb. Hətta bəzi biz xarici mətbuatdan da oxuyuruq, onlar da belə qürur hissi ilə qeyd edirlər ki, Azərbaycan qısa bir müddətdə bu işğaldan azad olunmuş ərazilərdə çox böyük işlər görməyə başlayıb. Cənab Prezident də qeyd elədi ki, təqribən 7000 hektar ərazidə əkin işləri aparılıb. Yəni, bununla da həm də hökumət çalışır ki, maksimum dərəcədə imkan varsa, biz orada çox iş görək.
düzdür, araziler minalardan təmizlənməlidir. Prezident de söyledi. Yani ermeniler 90 bin hektar arazide əkin işleriyle məşğul olurdular. Ama biz indi 7 bin hektarını artık əkmişik. Ondan artığını soruşa bilərlər ki, niye bəs digərlərində yox? Ona göre ki, o araziler mütləq minalardan təmizlənməlidir. Bu istiqamətdə de, yani minalardan təmizlənmə istiqamətində de böyük işler görülür. Artık orada həm Rusiyanın, Türkiyənin, Azərbaycanın mina təmizləyənləri iştirak edirlər. Hazırda Azərbaycanla dost olan ölkə Böyük Britaniya da öz arzusunu bildirib ki, bu işdə Azərbaycana kömək eləyə bilər və mən çox istəyərdim ki, onlar da kısa bir müddətdə bu işə başlasınlar və bizə kömək eləsinlər ki, o əraziləri minalardan maksimum tez təmizləyək ki, bütün yaşayış məntəqələrində, kəndlərdə artıq quruculuq işlərinə başlansın. Bu quruculuq işlərinə başlanması üçün biz bilirik ki, elektrik enerjisi lazımdır və qaz lazımdır ki, insanlar gedib oradakı evlərini qızdırması üçün o ağaçları kəsməsinlər. Onsuz da erməni vandalları orada hətta qırmızı kitaba düşmüş ağaçları belə doğrayıblar, daşıyıb aparıblar. 55 min hektardan artıq bir ərazidə meşə zolağını məhv ediblər. Yəni bu vandallar, bu vəhşi qəbilə çox böyük ekoloji bir ziyan vurub həmin əraziyə, Dağlıq Qarabağa. Ona görə də bizim vətəndaşlarımız da gedib məcburiyyət qarşısında qalıb evlərini qızdırmaq üçün əgər odundan istifadə edəcəklərsə bu əlavə problemlər yaradacaq. Ona görə də ərazi yenidən qazlaşdırılmalıdır həm də və elektrik enerjisi olmalıdır. Və bu istiqamətdə də çox sürətlə işlər görülür və mən əminəm ki, biz artıq bu il vətəndaşlarımızın geri qaytarılması istiqamətində əhəmiyyətli addımlar atacaq. Şuşa şəhərində biz bilirik ki, artıq bir yarım stansiya tikilir şəhərin elektrik enerjisinə tam təmin olunması üçün. Yəni bu da çox vacib bir məsələdir. Şuşa şəhərində artıq infrastruktur layihələrinin həyata keçirilməsinə başlanılıb. Bura tikinti materialları daşınır. Bu işlər görülüb. Sonra bütün yaşayış məntəqələrinin, kəndlərin baş planları hazırlanır. Ağalı kəndini siz yəqin ki gördünüz, artıq kəndin yenidən qurulmasının baş planı hazırlanıb. İndi bütün yaşayış məntəqələrinin bu cür baş planları hazırlanır. Bu isə çox böyük bir işdir. Orada təqribən 900-ə qədər yeni yaşayış məntəqəsinin yenidən tamamilə qurulmasından söhbət gedir. Yəni bu erməni hərbi cinayətkarları bütün yaşayış məntəqələrini biz hamımız görürük. Dünya da bundan dəhşətə gəlir. Amma çox təəssüf ki, biz bunun ayrı-ayrı bir vicdanlı bu qərbin insanları tərəfindən, jurnalistlər tərəfindən, diplomatlar tərəfindən pisləndiyini görsərək, hökumətlər səviyyəsində biz bunun pislənməsini görmürük. Çox təəssüf ki, bu da bundan qaynaqlanır ki, Ermənistan bir xristiyan ölkəsidir, bir xristiyan təəssübkeşliyi var. Azərbaycan ermənilərə münasibətdə bunu eləsəydi. Görün, indi necə Avropada və bütün dünyada hay-küy salmışdılar. Azərbaycanı az qala, sizə deyim ki, bir vəhşi tayfa kimi onlar təqdim eləyərdilər və ermənilər də bunu eləyirdilər. Bunu eləyirdilər də, amma bu 44 günlük müharibə də göstərdi ki, Azərbaycan dövlətinin və xalqının beynəlxalq hüquqa, qanunlara, insanlığa münasibəti necədir, ermənilərin necədir. Və bizim insanlarımız, məsələn, bizim hərbiçilərimiz kiçik epizodlar istisna olunmaqla, indi bəzi insanlar biz bilirik ki, ermənilər bizə münasibətdə çox ağır cinayətlər törədiblər. Bizim dinc insanlara qarşı elə vəhşiliklər eləyiblər ki, yəni insanlıq adına ləkə olan addımlar atıblar bunlar. Körpə uşaqlara qarşı, qadınlara qarşı, qocalara qarşı. Ona görə də bizim insanların onlara münasibətdə əgər hansısa qanundan kənar sərt bir addımlar atması başa düşüləndir. Yəni bunu hamı başa düşür ki, bu yəni erməni ilə üz-üzə gələndə o insanların çoxu affekt vəziyyətinə düşür. Yəni belə vəziyyətdə də insanın özünə nəzarəti zəifləyir. Və o baxımdan deyirəm ki, yəni bizim əgər hərbiçilər tərəfindən hansısa bir müharibə cinayəti olsaydı, bu başa düşülən olardı. Və kiçik epizodlar var. Yəni, amma bizim, gördünüz, biz nə elədik? Bizim baş prokurorluq müəyyənləşdirdi həmin hallarla bağlı. 4 nəfər hərbiçi həbs olunub buna görə. Onlar artıq həbs altındadırlar və istintaq altındadırlar, cinayət məsuliyyətinə cəlb olunacaqlar. Amma Ermənistanda bir nəfər cinayət məsuliyyətinə cəlb olunub? Yox. Rayk Artunyan deyirdi ki, Gəncə şəhərinin ballistik raketinə vurulması əmrini mən vermişəm.
Bizim 100'e kadar dinc insanı öldürdüler. Çöp uşaqları öldürdüler onlar. Yaşayış məntiqələrinə o cür balistik raketlerden, fosforlu bombalardan istifadə edildiler. Kaset bombalardan istifadə edildiler. Aslında dünya gördü ki, vahşi millet kimdir, mədəni millet kimdir. Ama onlar, ermənilər nə təbliğat apardılar? Apardılar ki, bilirsiniz bunlar geri kalmış bir müsəlman ölkəsidir. Bizim bunlarla bircə yaşayışımız mümkün deyil. Yani biz inkişaf etmiş mədəni bir ölkəyik. Ama dünya işçisini gördü. Baxın bizim kətləri necə dağıdıblar, yaşayış məntiqələrini necə dağıdıblar, nə qədər bizim muzeyləri dağıdıblar, İslam abidələrini, İslam tarixinə aid abidələri, bizim özümüzün milli mədəni abidələrimizi dağıdıblar bunlar. Amma biz nə eləmişik? Həmişə o, hətta ermənilərə məxsus abidələri belə qoruyub saxlamışıq. Amma indi onlar haçı salıblar UNESCO'da, hətta onların səsinə səs verir ki, güya Azərbaycanlılar gəlib və 100 illər ərzində Azərbaycanın ərazisində qalmış ki, biz ermənilər özlərinə çıxırlar Alban Udin kilsələrini, güya biz dağıdacaq. Və yaxşı, ermənilər 30 ildə oranı işğal edib. Bu 30 ilə qədər bu 100 illər ərzində o abidələr orada necə qalıb? Və biz qoruyub saxlamışıq da onları. Ama görürsünüz, onlar getirip, hatta onun böyrünün Rus əsgəri de koyuplar ki, biz dağıdacaq. Bax, ona demək istəyirəm ki, vətəndaşlarımız da bilsin ki, biz nə qədər zaman zaman bu beynəlxalq birliyin haqsız münasibəti ilə, ədalətsiz davranışı ilə, onların belə deyək, ikili standartlar siyasəti ilə üz-üzə qalmışıq. Üzləşmişik belə bir ədalətsiz halla. Qudret mənim, bir məqam mənə maraqlıdır. Məhz bu 100 gün nöqtəyi nəzərindən baxanda, müharibədən sonraki 100 gün təbii ki, deyirəm, siyasi nöqtəyi nəzərdən regionda Azərbaycanın rolu. Çünki bəlli məsələdir, biz müharibədə qalib gələndən sonra artıq dünyanın bir çox dövlətləri başa düşdülər ki, Azərbaycanın siyasi nöqtəyi nəzərdən gücü hansı səviyyədədir. Və məhz bu 100 gün özü bizə nə verdi? Artıq bu siyasi nöqtəyi nəzərdən bizim regiondakı gücümüzü dünyanın digər ölkələri necə qəbul edir? 44 günlük müharibəni mən sözümü elə ona gətirirdim ki, 44 günlük müharibədə biz dünya göstərdik ki, biz mədəni xalqıq, beynəlxalq hüquqa hörmət edən bir xalqıq. Əslində problem bizdə deyil, problem ermənilərdədirlər, ermənilərdədir. Onlar Böyük Ermənistan qurmaq xülyası ilə bu hərbi cinayətlərə əl atıblar. Amma Azərbaycan 5-ci nəsil belə deyək, döyüş vərdişlərinə yiyələnmiş, texnika ilə öz ordusunu qurmuş, nizami ordu yaratmaq və onu silahlandırmaq gücündə olan bir xalqdır. Və Azərbaycan bu müharibə dövründə qeyd elədiyim kimi, dinc insanlara qarşı heç bir mənfaatım atmadı. Hətta erməni general, siz bilirsiniz də, döyüş meydanından minib təcili yardım maşınına qaçmışdı və oradakı ermənilər deyirdilər ki, o yaralıları maşından dartıb yerə salıb, özü minib qaçanda deyir, biz hamımız bilirdik ki, Azərbaycanlılar dronla yaxud artilleriya ilə tip maşınlarına ateş açmırlar. Yəni bu onların etirafı idi ki, Azərbaycan necə müharibə qanunlarına hörmət edir. Bu, Azərbaycanın nüfuzunu xeyli dərəcədə qaldırdı. Və müharibədən sonra Azərbaycan prezidenti bu 6 tərəfli əməkdaşlıq təşəbbüsü ilə çıxış elədi. Bundan sonra İranın Xarici İşlər Naziri bölgəyə gəldi. Bölgədə həmin bu təşəbbüsü dəstəklədi və bu 6 ölkənin hər birinə səfər elədi Cavad Zərif. Və artıq bölgədə yeni bir əməkdaşlıq imkanları açıldı. Və dünya birliyi də gördü ki, bizim məqsədimiz heç də Dağlıq Qarabağda etnik təmizləmə siyasəti aparmaq deyil, oradan erməniləri qovmaq deyil. Biz sadəcə öz torpağımızda süveren yuqlarımızı bərp eləmək istəyirik və öz qaçqınlarımızı öz ata-baba yurtlarına qaytarmaq istəyirik. Yəni, əsas məqsəd odur. Bizim imkanlarımız müəyyən mənada olsa da, tutaq ki, biz də Xankəndini elə günə qoyardıq ki, onlar Ağdamı hansı günə qoyublar və s. Heç bundan 50 il sonra da o Xankəndini bərpa eləmək mümkün olmazdı. Lapet sonra girməsək də, kənardan ateş açardıq və buna əsas da var idi. Ona görə onlar bir çox hallarda onların hərbi komandanlığı bəzi binalar, yəni legal hərbi hədəfləri idilər. Və ikincisi də ki, orada onlar artilleriya yerləşdirmişdilər, silahlar yerləşdirmişdilər. Yəni, Azərbaycan ancaq bu pualarla dəqiq zərbələr indirirdi həmin yerlərə. Maksimum çalışırdıq ki, binalar, yəni yaşayış
binaları ondan ziyan çəkməsin. Genç insanlar ondan ziyan çəkməsin. Yəni məqsəd onlar gördülər ki, yox da oradan da bizim məqsədimiz onları oradan qovmaq deyil. Məqsəd odur ki, kim Azərbaycan qanunlarını qəbul eləyəcəksə qalıb yaşayacaq. Bu Azərbaycanın biraz da nüfuzunu artırdı və Azərbaycanın mövqelerini biraz da gücləndirdi beynəlxalq aləmdə. Və onlar artıq yavaş-yavaş barışırlar ki, bəli, etiraf edirlər ki, Azərbaycan öz torpaqlarını işğaldan azad edib. Azərbaycanın bölgədə nüfuzu xeyli dərəcədə bundan sonra artıb. Və Azərbaycanla artıq regionun əsas aparıcı həm iqtisadi gücünə görə, həm beynəlxalq nüfuzuna görə Azərbaycanın nüfuzu bölgədə xeyli artıb. Azərbaycan 2 il müddətində biz bilirik ki, bu qoşulmayanlar hərəkatının həm də sədridir, yəni bu hərəkatı faktiki sürətdə idarə etmə Azərbaycan Respublikasının prezidenti üzərindədir. Bu pandemiya dövründə bu qoşulmayanlar hərəkatının bir samiti keçirildi. Sonra qoşulmayanlar hərəkatının təşəbbüsü ilə, yəni Azərbaycan Respublikası prezidentinin təşəbbüsü ilə BMT-də xüsusi bir iclas çağırıldı BMT baş məclisinin. Yəni bunlar hamısı bizim prezidentin təşəbbüsü olduğuna görə bu Azərbaycanın da nüfuzunu xeyli qaldırdı. Azərbaycan prezidenti həm o təşkilatın nüfuzunu qaldırdı. Qoşulmayanlar hərəkatının. Yəni o təşkilatın sədri kimi bizim prezidentin fəaliyyətinə görə Azərbaycanın da nüfuzu xeyli dərəcədə yəni qalxmış oldu. Bundan başqa Rusiya və Türkiyə ilə bölgədə əməkdaşlıq, üç tərəfli bir əməkdaşlıq var. Sonra İranla İran-Rusiya Azərbaycan üç tərəfli əməkdaşlığı var. Sonra Azərbaycan, Gürcüstan, Türkiyə üç tərəfli əməkdaşlığı var. Yəni indi Azərbaycan Respublikası prezidentinin o təşəbbüsü də dəstəklənib. Bu 6 tərəfli əməkdaşlıq baş tutacağı təqdirdə əminəm ki, bu baş tutacaq. Ona görə yanvarda biz bilirik ki, bircə bəyannamə, yeni bir bəyannamə imzalandı. Kommunikasiyaların açılması ilə əlaqədar olaraq baş nazirlərin müavinləri səviyyəsində artıq yaradılıb bircə işçi qrup və mart ayının 1-nə qədər onlar artıq konkret plan təqdim eləyəcəklər. İşçi qruplarda yaradılıb yeri gəlmişkən deyim ayrı-ayrı sahələr üzrə və bundan sonra doğrudan da bölgədə geniş bir iqtisadi və siyasi baxımdan, mədəni baxımdan bir əməkdaşlıq imkanları yaranacaq. Bu da asılı olacaq ki, yenə də erməni xalqının müdrikliyi çatacaqmı ki, bu proseslərdə tam aktiv formada iştirak edə bilsin, yoxsa onlar revanş barədə düşünəcəklər və bu da sonda yenə onların başının əzilməsinə gətirib çıxacaq. Bu mənim özüm üçün də çox böyük sualdır, mən isə çox şübhə ilə yanaşıram ki, onların müdrikliyi ona çata bilər. Çatacaq. Çatacaq. Mən ümid edirəm ki, çatsın. Çatmasa, çox təəssüf, deməli, növbəti bir şansı onlar əldən buraxacaqlar. Ona görə ki, vaxtı ilə də onlar bu şansı buraxdılar. Azərbaycan üzərindən bütün o Avropaya çıxan o enerji xətləri, boru kəmərləri hamısı Gürcüstan üzərindən keçdi və Ermənistan çox böyük bir qazancdan məhrum oldu. Yəni, indi də yenə də onlar destruktiv mövqə sərgiləsələr, növbəti dəfə yenə də ölkə böyük gəlirlərdən əli üzüləcək, yəni çıxacaq. Amma düşünürəm ki, yəqin ki, bu dəmir yoruq onların ki, başına dəyib, onların biraz ağlı yerinə bəlkə gələr. Minnətdarım siz, mən də ümid edirəm. Çox sağ olun. Siz sağ olun, sağ olun. Həqiqətən də bu dəmir yumruğun çox hikməti var. Etiraf eləmək lazımdır ki, bu 100 gün ərzində biz özümüz bu yumruğun hərəmiz bir barmağıydıq, bir hissəsidir və məhz bunun müqabilində Azərbaycan həqiqətən də son 100 gün ərzində regionda nəyə qadir olduğunu göstərdi və bu bizim növbəti bir neçə 100 günümüz üçün mega layihənin startıdır və biz bu mega layihənin həyat keçirilməsi üçün əlimizdən gələn eləməliyik. Onda istədiyimiz çox güclü bir ölkənin çox məğrur bir vətəndaşına çevrilə bilərik. Salamat qalın, əsas oldu.